Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində 4 otaq təmirli mənzil satışa çıxıb. Bura sanitar qovşağıdır. Mənzilin içərisində 2 dənə sanitar qovşağı var. Bura qonaq otağıdır. 118 kvadrat özüdür. 9-cu mərtəbədə yerləşir. 99 kvadratda terasasıdır. Bura mətbəxdir. Pultla idarə olunan şüşə var. Qalxır, işıq düşür mətbəxə. Pol birinci sort balıd parketdir. Bu birinci yataq otağıdır. Bu ikinci yataq otağıdır. İkinci yataq otağının içində əlavə ikinci sanitar qovşağı var. Belə bir vanna yığılıb bura. Bu evdə digər evlərimizdən fərqli terasaya çıxış evin içindəndir əlavə. Burada 99 kvadrat terasadır. Duz gölünə panoraması var. Hər iki tərəfə baxır, skvaznoydur. Mənzildə terasada. Burada bir yaxınada göstərdiyim işıq düşürmək üçün olan jaluzidir. Kanalımıza abunə olmayı unutmayın, buyurun.